güclendirilmiş Bavaria sedanını cəmi 2 il qabaq yeniləsələr də, BMW şirkəti indi də bu 4 qapılıya yeni detallar və parametrlər əlavə edib. BMW M3 xarici görünüşdən əvvəlki M4-ü xatırladır. Maşın üçün orijinal LED işıqları olan yeni baş optika adaptasiya ediblər. İnteriyerdə isə az iş görülüb, yalnızca oturacaqlardakı M logotipi xırda dəyişikliyə məruz qalıb. Parametrlər siyahısına sürücünün istədiyi kimi quraşdırıla bilən tamamilə rəqəmsal panel daxil olub. Güc sisteminə isə mühəndislər müdaxilə etməyiblər. 6 silindrli 3 litrlik 431 at güclü motor yenə də yerindədir. Bu aqregatla maşın 100 km/saat sürəti 4.1 saniyə yığır. Motorla 6 pilləli mexaniki ya da 7 diapazonlu robotlaşdırılmış sürət qutusu işləyə bilər. BMW M3-ün satışı yaz aylarından start götürəcək. Azərbaycan istehsalı olan ilk virtual reallıq oyunu peyda olub. Yüksəklik adlı oyun standart oyunlardan fərqli olaraq oyuncuya tamamilə oyuna daxil olub həyəcanı son zərrəsinə qədər hiss etməyə imkan yaradır. Oyun Fərid Yusifoğlu və komandası tərəfindən hazırlanıb. Məqsəd virtual reallıq oyun bazarını Azərbaycanda tanıtmaq və inkişaf etdirməkdir. Oyunun məzmunu və qaydaları belədir. Oyun döyüş atraksiyon xarakterlidir. Oyun zamanı oyuncu səngərə daxil olur və pulimiyot vasitəsilə düşmənlərinin əksər hücumlarına cavab verir. Oyuncu üçün özəl hazırlanmış stenddə yerləşən pulimiyot vasitəsilə atəşlər həm VR, həm də real olaraq idarə olunur. Oyunun başlanğıcında oyuncu 5 qubbara 100 güllə ilə təmin olunur və oyunda performansına əsasən davamlı olaraq güllələrin, canların sayı artıb azalır. Hər dalğa keçidi zamanı oyun daha da gərginləşməyə başlayır. Şərtlər dəyişir, xallar hesablanılır, rütbələr verilir və reyting cədvəlində iştirakçı adları ilə birlikdə nəticələr qeyd olunur. Bu göstəricilər əsasən iştirakçılarla davamlı olaraq müxtəlif tipli viktorinalar, müsabiqələr həyata keçirilir. Oyunda istifadə olunan 3D dizayn, proqramlaşdırma, səs effektləri və digər detallar yerli mütəxəssislərimiz tərəfindən həyata keçirilir. Yəni oyun tamamilə yerli məhsuldur. Oyun yaradıcılarının verdiyi məlumata əsasən, irəlidə oyuna yeni silahlar, döyüş səhnələri, düşmən növləri və çətin mərhələlərin yerləşdirilməsi də planlaşdırılır. Volkswagen markasının 1000 at güclü Passat modeli drift edərkən görüntülənib. Formula D yarışında bu avtomobili bağlanmış Top Gear şousunun Amerika versiyasının aparıcısı Tanner Faust idarə edib. Qeyri-adi Passat 2015-ci ildə Volkswagen rəhbərliyinin dəstəyi ilə hazırlanıb. Onun ərsiyə gəlməsi üçün arxa ötürücü sistem və xüsusi düzəldilmiş 7.4 litrlik V8 mühərriyindən istifadə olunub. Təxminən 700 at gücünə malik maşın həmçinin oksidləşmiş azot inyeksiyası əldə edib ki, bu da gücü qısa müddətli artırır. Passatı 4 pilləli ardıcıl sürət qutusu ilə də komplektləşdiriblər. Tamamilə yenilənmiş salonda isə təhlükəsizlik çərçivəsi peyda olub.